Şeir ruhun səsi can əsəridir. Şair doğulanlar maaş almayan Allahın yerdəki mirzələridir. Haçan çiliklənsə könül uşası, dostu zülmət gecə bir dar otaqdır. Varaqlar üstündə işi, peşəsi, sözü ağlamadan gün ağlamaqdır. Qüssələr əlində sıxılan canı, xəyalən nə qədər yollar yorubdur. Yeri Nəsiminin tökülən qanı, göğü Füzulinin ahı tutubdur. Qismətinə çıxan zil qaradır baxt, günlərin üzü boz, dadı da acı. Mükafat verilir şairə çox vaxt, ya zindan, ya sürgün, ya dar ağacı. Sehirli cəllatdır canında gerçək, gözə görünməyən ilham pərisi. Edam kürsündə acı soğan tək, soyulmaq üçün şair dərsi. Rəssam ol, qəlbinin əzabını çək. İçində tufanlar oynayan anda, hardasa bir şair kövrəlif demək, buruq leysan töküb göy qaralanda. Ən gözəl misradır ləziz loxması, qələmi durnalar salan lələkdir. Həyatda nə qədər dostu doğması olsa da qəlbində həmişə təkdir. Nana yarpağı tək ürəyi əsir, hər tutqun baxışa, hər titrək səsə, ruhu gözündə cismini gəzir, kimsə qınamasın, salam verməsə. Yanıb tüstülənir sigarında qəm, göyün dərdlərini yerdə ələyir. Bu zalım dünya ilə vuruşub hər dəm, özünü özündən xilas eləyir. Hörümçək kimi də o tor toxuyur. Toru da qəlb işi, könül işidir. Şairin sözünü bəndə oxuyur, şairin səsini Allah eşidir.